Dostlar, CES 2023 çərçivəsində ASUS tamamilə fərqli bir məkanda, qapalı bir yerdə öz gələcək texnologiyalarını və CES 2023 çərçivəsində təqdim elədiyi yeni cihazları göstərir. Bura tam olaraq qapalıdır. Bir təhər icazə almışam, mətbuat girişi əldə eləmişəm və burada olan möhtəşəm texnologiyalarla sizləri mütləq bir şəkildə tanış eləməliyəm. Həqiqətən videoya tam baxın. ASUS çox fərqli təcrübələr, çox fərqli cihazlar gətiribdi Las Vegas'a. İndi bir-bir hər birinə yaxınlaşıb sizlərlə tanış eləyəcəm. Dostlar, haqqında danışacağımız ilk texnologiya budur. Dünyanın ilk 3D eynəksiz 3D görüntü verə bilən ekranından söhbət gedir. ASUS StudioBook adlanır, ProArt StudioBook adını veriblər və insan gözü həqiqətən eynək olmadan 3D bir formada, yəni ekrandan biraz önə çıxmış formada bu görüntünü görə bilir. Siz təbii olaraq kamera vasitəsilə bunu hiss eləyə bilməzsiniz. Çünki burada görüntünün emal olması iki kamera vasitəsilə baş verir. Baxın, biri solda, biri sağda olmaqla və insan gözünə uyğun olaraq ayarlanır belə deyə bilərəm. Və bu notebookun özünün göstəriciləri də həqiqətən fantastikdir. Burada sizə göstərim 3.2K 120 Hz ekran yeniləmə tezliyinə sahib olan bir ekrana sahibdir və Intel Core i9 13-cü nəsildən gəlir və grafik kart tərəfdə 4070 var, GeForce RTX çox möhtəşəm göstəricilərə sahibdir. Lakin bu son deyil, bu hələ başlanğıcdır. Gəlin, bu tərəfdə daha yaxşı texnologiyalar var. Baxın, bura qapalı otaqda hələ göstərəcəyim çox şeylər var. Bura yaxınlaşaq. ZenBook ailəsinin yeni üzvü təqdim olunubdur. ZenBook Pro 16X OLED ekranlı. Bildiyiniz kimi OLED ekran mövzusunda ASUS həmişə öndə olubdur və dünyada ən çox OLED ekran satan belə deyək şirkətlərdən biridir. OLED ekranlı notebook daha doğrusu. Texniki göstəricilərə baxanda yenə də görürük ki, i9 13-cü nəsil Intel Nvidia GeForce RTX 4080 və DDR5 RAM var. Burada fərqlilik nədən ibarətdir? Texnologiyanı dəyişiblər, Intel-lə birlikdə fərqli bir çalışma həyata keçiriblər. Prosesorun tutduğu yeri daha da balacaladıblar. Baxın, iki ana lövhə arasındakı fərq bundan ibarətdir və bunun sayəsində daha geniş soyutma sistemi üçün yerlər əldə olunubdur. Yəni, ana lövhə sadəcə bundan ibarətdir və bu geniş yerlər sayəsində kompüterin soyutma sistemi daha yaxşı həyata keçir. Yəni, daha rahat soyuda bilir və çox səssiz işləyir. Dostlar, təqdimat tədbiri çərçivəsində ASUS VivoBook seriyasından da yeni notebooklarını təqdim elədi. VivoBook Pro 16X 3D OLED ekranlı notebooklar təqdim oldu. Əslində, ekran texnologiyası baxımdan bu notebooklarda 3D-ni dəstəkləyir və OLED ekranlardır. Demək olar ki, bütün seriyada OLED ekranlardan istifadə olunubdur. Lakin bundan başqa iki əlavə texnologiya da var. Bu texnologiyalardan birincisi səhti bakteriyalara davamlı olmasıdır. Yəni, barmaq dəyən hissələr, klaviaturadır, touchpaddir, bundan başqa barmaq ziskanının olduğu yerdir. 99% bakteriyalara qarşı davamlıdır və bu elmi sübut olunubdur. Bundan başqa bu notebook seriyası MIL-STD 810 sertifikatına da sahibdir. Bu nə deməkdir? Hərbi bir sertifikatdır bu və bunun sayəsində ekstremal şəraitlərdə çalışmağa da davamlıdır VivoBook seriyası. Əslində, texnologiyalar çoxdur. Hər kəs burada çəkir, qapalı bir görüşdür. Mən özəlliklə bir məsələni sizə göstərmək istəyirəm. Görəndə çox təəccübləndim. Gəlin, bu hissədədir. Burada hələ ki göstərəcəyimiz çox şey var, amma gedə bilsəm sizə göstərəcəm. Burada dünyanın ilk Wi-Fi 7 texnologiyası əsasında çalışan router var. Biraz qorxunc görüntüsü var, mən indi sizə onu göstərəcəm. Baxın, bu routerdən söhbət gedir. İlk Wi-Fi 7 texnologiyası əsasında çalışan routerdir və qorxunc bir rəqəm deyim sizə. Bu routerin sürəti 25.000 megabit saniyə sürətdir. Yəni, təsəvvür edirsiniz bu rəqəmi. 25.000 megabit saniyə sürət. Yəni, evinin küncündə bu var, təsəvvür elə. Bütün binaya bəs eləyər. İki model təqdim ediblər, səhv edəməmsə. Nə qədər antinalar var. Və dünyanın ilk Wi-Fi 7 gaming routerini adına alıbdır, belə deyək. Bu da son deyil. Bir dənə də innovasiya var, bu hissədə göstərəcəm sizə. Baxın, o iki ekranı görürsünüz, oradadır məsələ. Hal-hazırda burada təmizlik işləyə gedir, amma mən çəkəcəm onu. Baxın, dünyanın ilk 540 Hz ekran yenilənmə tezliyinə sahib olan ekranıdır, gaming ekranıdır.
Sağda isə 120 Hz-lik, daha doğrusu 144 Hz-lik bir ekranı görürük. Fərqi yenə də hiss eləmək olmur, çünki mən 4K 60 kadr saniyə sürətlə çəkirəm. Lakin adi gözlə baxanda 540 Hz həqiqətən çox fərqli hiss olunur. 1080p görüntü keyfiyyətindədir. Asus bunu bacarıbdı. Biz 144 Hz-i tapanda sevinirik. Burada 540 Hz danışılır. Yəni dünyada 540 Hz-ə gedib çıxıblar. Və burada bir gaming kompüter var. İmkan olsa onu sizə göstərəcəm. Baxın burada case-ə baxın. Nə yaradıb adamlar? Həqiqətən qapısını açaq. Republic of Gamers ROG. Çox möhtəşəm bir case-də. Həqiqətən təsəvvür edin ki, bu cihazla oyun oynayırsınız. Burada səhv eləmirəmsə ekranı göstərirlər. 27 düyümlü QHD keyfiyyətində bir ekrandır. IPS 240 Hz yenilənmə tezliyi var. Və yanına da belə case yığıblar. Dostlar, CES çərçivəsində Asus yeni notebooklarını da təqdim elədi. Söhbət gaming notebooklardan gedir. ROG Strix Scarf 16 təqdim olundu və bundan başqa ROG Nebula da təqdim olundu. Bu, həqiqətən çox diqqətləri çəkən bir gaming notebookdur. Performans tərəfdə nələr vəd edirlər? Nvidia GeForce RTX 4090 gəlir və prosesor tərəfində Intel-lə birlikdə hazırlayıblar. Intel Core i9 13-cü nəsil həqiqətən çox yüksək parametrlərə, göstəricilərə sahibdirlər. Özünüzə də göstərim və ekran tərəfində də həqiqətən də Nebula-nın displeyinə baxsaq 240 Hz QHD görüntü keyfiyyətini verir və DCI-P3 standartını da dəstəkləyir. Bu cihazlar da ən son texniki göstəricilərə sahibdir. Həqiqətən Asus bu tədbirdə, belə deyək, diqqət çəkən, önə çıxan brendlərdən biri oldu. Asus CES çərçivəsində ROG Flow X13 və X16 seriyasını da yenilədi və X16-da xarici qrafik kart dəstəyi əlavə olunubdur. Dostlar, ümid edirəm ki, Asus-un bu qapalı görüşündə təqdim olanlar sizlər üçün maraqlı oldu. Mən bu görüşə icazə ala bilmişdim. CES-dən yayımlarımız davam edəcək. Bunun üçün bizim kanala abunə olun, bildirişləri açın və dəstək üçün rəy bölməsində fikirlərinizi bizimlə bölüşün. Hey! Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaqsa yaddan çıxmasın.